Ermənistanı Rusiya ilə birləşdirən yuxarı Lars yolu yenidən bütün növ nəqliyyat vasitələri üçün bağlanıb. Qarın yağması, temperaturun aşağı düşməsi və uçqun təhlükəsi ilə əlaqədar Gürcüstanda yerləşən bu keçid məntəqəsində tez-tez məhdudiyyətlər tətbiq edilir. Ermənistan üçün həyati əhəmiyyət daşıyan yol yuxarı Lars Ermənistanı Rusiya ilə bağlayan yeganə yoldur. Elə bu səbəbdən də ermənilər özləri də yuxarı Larsı ölkələri üçün həyat yolu adlandırırlar. Bu isə yenə də Azərbaycanla kommunikasiyaların açılması məsələsini və Zəngəzur dəhlizinin reallaşmasının labüdlüyünü gündəmə gətirir. Ermənistanın Rusiya ilə kommunikasiyasını təmin edən daşınmalarını həyata keçirməsinə imkan verən yuxarı Lars yolu, coğrafi baxımdan çətin reliefi olan ərazidən keçdiyindən və pis hava şəraitindən dolayı tez-tez bağlanır. Bu isə Ermənistandan Rusiya və ya əksinə daşınmaların həyata keçirilməsində fasilələrin yaranmasına səbəb olur. Bundan başqa yolun bağlanmasına səbəb olan digər faktorlardan biri Gürcüstan ilə Rusiya arasında olan siyasi narazılıqlardır. Payız aylarından yaz aylarına qədər qar uçqunu, qar yağması nəticəsində keçilməz olan bu yol yay aylarında da sel və turist axını nəticəsində əlverişsiz vəziyyətə gəlir. Odur ki, bu şərtlər xüsusən kənd təsərrüfatı məhsullarının və sənaye məhsullarının daşınmasını çətinləşdirdiyi və Ermənistanın iqtisadiyyatına böyük zərbə vurduğu üçün hazırki mənzərə İrəvana Azərbaycanın şərtlərini qəbul etməkdən başqa yolunun olmadığını aşılamış olur. Azərbaycan ilə Ermənistan arasında sərhədlərin bağlı olması səbəbiylə Ermənistanın əsas iqtisadi tərəfdaşı olan Rusiya ilə arasında Lars yolu xaricində başqa quru yol və dəmir yolu qalmır. Bu isə Ermənistanın Azərbaycanla kommunikasiyalarının açılmasını və Zəngəzur dəhlizini yenidən gündəmə gətirir. Azərbaycanla Türkiyə ilə sərhəd xətlərinin açılması, geniş kommunikasiya əlaqələrinin bərpa olması Ermənistanı yeni tranzit imkanları nəticəsində hazırki deqradasiya vəziyyətindən xilas edə bilər. Nəzərə almaq lazımdır ki, xüsusən Zəngəzur dəhlizinin işləyiliyinin təmin olunması region ölkələri üçün böyük iqtisadi dividendlər bəxş etdiyi kimi Ermənistanı da bu vəziyyətdən qurtara və müvafiq dəhlizlə öz məhsullarını həm Rusiya bazarına, həm də yaxın şərq və digər bölgələrə çatdırma imkanı yarada bilər. Ermənistanın illərlə sürən işğalçılıq siyasəti nəticəsində əsas iqtisadi tərəfdaşları olan Rusiya və İran ilə mövcud olan əsas quru yolları bağlandı. Bu isə İrəvanın iqtisadi blokadasını daha da dərinləşdirdi. Ekspertlər düşünür ki, Zəngəzur koridorunun reallaşması regiondan keçən beynəlxalq nəqliyyat dəhlizləri çərçivəsində alternativ yol formalaşdırmış olacaq. Bu isə regionun beynəlxalq iqtisadi münasibətlər sistemində mövqeyini daha da möhkəmləndirəcək. İndiki halda isə seçim Ermənistanındır. Ermənistan Bakının irəli sürdüyü bu tarixi fürsətdən yararlana biləcəkmi? Yoxsa regionda havadarlarının diktəsi ilə yaratmağa çalışdığı qeyri-adekvat mənzərə ilə proseslərdən kənar qalacaq? Bunu zaman göstərəcək, zaman isə Ermənistanın əleyhinə işləyir. Mərin Qlablı, ATV Xəbər.